Əhalinin və ərazilərin yanğın təhlükəsizliyinin etibarlı təmin olunması məqsədilə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin Qarabağ Regional Dövlət Yanğın Nəzarəti İdarəsi tərəfindən ərazilərdə mütəmadi monitorinqlər aparılır. Keçirilən növbəti yoxlamalar zamanı bəzi obyektlərdə yanğın təhlükəsizliyi, eləcə də tikinti norma və qaydalarının tələblərinə zidd olaraq insan həyatı və sağlamlığı üçün ciddi təhlükə yaradan propan qaz balonlarından istifadə halları aşkarlanıb. Aşkar edilmiş nöqsanlarla bağlı dərhal müvafiq tədbirlər görülüb. Belə ki, təhlükə mənbəyi olan propan qaz balonlarının sahibkarlar tərəfindən təhlükəsiz ərazilərə çıxarılması və istifadəsinin dayandırılması təmin olunub. Fövqəladə Hallar Nazirliyi televiziya məkanı vasitəsilə bir daha sahibkarların diqqətinə çatdırır ki, propan qaz balonlarının qadağan olunmuş yerlərdə istifadəsi yol verilməzdir və bu cür hallar yanğın və partlayış təhlükəsi yaradır. Qanunvericiliyin tələblərinə əməl edilməsi hər kəs üçün məcburidir. Bildirilib ki, analoji hallara yol verildiyi təqdirdə sahibkarlar barəsində inzibati və cinayət məsuliyyəti tədbirləri tətbiq edilə bilər. Qeyd olunanları nəzərə alaraq insanların həyat və sağlamlığının, eləcə də obyektlərin yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədilə bütün fiziki və hüquqi şəxslər müvafiq qayda və normalara ciddi riayət etməyə çağırılır. Əhalinin və ərazilərin yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə əməkdaşlarımız tərəfindən mütəmadi olaraq monitorinqlər keçirilir. Keçirilmiş monitorinqlər zamanı bəzi obyektlərdə yanğın təhlükəsizliyi, həmçinin tikinti norma və qaydalarının tələblərinə zidd olaraq propan qaz balonlarının istifadə halları aşkar edilmişdir. Görülmüş tədbirlər nəticəsində propan qaz balonları sahibkarlar tərəfindən təhlükəsiz əraziyə daşınmış və istifadəsi dayandırılması təmin olunmuşdur. Yaranmış fürsətdən istifadə edərək televiziya məkanı vasitəsilə sahibkarlara bir daha diqqətinə çatdırmaq istəyirik ki, propan qaz balonlarından istifadəsi qadağan olunan yerlərdə istismar olunması yanğın və partlayış təhlükəsi yaradır. Rəfiqoğlu, Mirələ Məhmədov, Vəfa Hüseynova, Aran TV, Bərdə.